Mən Həsənov Elnur Mahaloğlu zərər çəkmiş, mənə qarşı İlham Əliyevin dostu bu şəxs tərəfindən dələduzluq olmuşdur. Özünü İlham Əliyevin dostu kimi mənə təqdim etmiş, nəinki mənə bir neçə nəfərlərə təqdim edərək dələduzluq etmişdi. Məsələ ilə bağlı mən dərhal 2018-ci ildə iyun ayında Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə Baş İdarəsinə məlumat versəm də rəsmi olaraq həmin məsələyə Nərimanov rayon polis idarəsinin 18-ci polis bölməsində baxılmışdı. Onda baxılsa da 3 nəfər zərər çəkmiş dindirilsə də cinayəti törədən şəxs heç polisə dəvət edilməmişdi. Bundan sonra mən narazı qaldığım təqdirdə yenidən Baş Prokurorluğa və Daxili İşlər Nazirliyinə rəsmi müraciət elədim. Bununla bağlı təzədən bir daha araşdırma başladı. Yenidən gənə 18-ci polis bölməsinə göndərilsə də başqa tədqiqatçıya verildi. Gənə nəticə olmadı. Mənim sonrakı müraciətim Baş Prokuror olduqdan sonra İlqar Abbasovla şəxsən görüşdükdən sonra problem Nərimanov rayon polis idarəsində araşdırılmağa başladı. Yenə heç bir nəticə olmayaraq cinayət işi qapadıldı. Mən dayanmadan şikayətlər etməyimə baxmayaraq həqiqətən də bu Rizvan adlı dələduz İlham Əliyevin dostu olduğu yəqin ki bunlar çox sarsıldır. Bu şəxs demək olsa bu şəxs özünü Milli Qəhrəman Atası kimi təqdim etmişdi və bildirmişdi ki, prezident mənim dostumdur, mən istənilən yerdə sözüm keçir. Beləliklə tək mən yox, bir neçə şəxs aldatmışdı. Və bu Nərimanov rayon prokurorluğu da buna cinayət işi yenidən açanda bu şəxs özünü doğramış. Nərimanov rayon prokurorluğu tərəfində də məlumat var bu barədə. Bundan prokurorluğun əməkdaşları qorxduğundan buna heç bir heç nə edə bilmirlər. Sadəcə olaraq bu adamı heç istintaqa dəvət edə bilmirlər. Və araya pandemiya düşdü. Pandemiya düşdükdən sonra da məsələ yenə sakitcə qaldı. Bu ilin 21-ci ilin noyabr ayının 5-də mən baş prokurorla şəxsən görüşdüm. Mən dinlədi və bildirdi ki, sənə bütün lazımı köməkliklər göstəriləcək. Hətta mənə vəd verdi ki, şəxsən səni yenidən bir də qəbul edəcəm. Buna baxmayaraq dəfələrlə baş prokurorluğa mən şəxsən getsəm də rəsmi müraciətlər etsəm də baş prokurorun vəzirləri baş prokurorla məni görüşdürmürlər və bax bu məktublar da mənə ayın 3-ü tarixində fevralın 3-ündə gəlibdir. Mən açmamışam heç. Motivdən təxminən məlumatlıyam ki heç açası da deyiləm. Baş prokurorla əgər görüşsəm, baş prokurorun özünə təqdim edəcəm, özləri baxanlar. Bilirəm ki, yenə iş qapadılıbdır. İndi isə mənə baş prokurorluğun Nərimanov rayonu üzrə və Binəqədi rayonu üzrə kuratorları bildirmişdilər ki, müddət bitibdir. Müddət bitdiyi üçün biz heç nə edə bilmərik. Müddəti də bunların özləri bitirmişdi. Maraq nə idi bilmirəm. Sonra keçim digər məsələyə. 2018-ci ilin iyun ayının 4-də Binəqədi rayonunun Rəsulzadə qəsəbəsi ərazisində yerləşən təkər sexində mənə məxsus olan avtobusun 3 ədəd yeni diski təkəri oğurlanmış və bu barədə 4-cü polis bölməsinə məlumat verilmişdi. Həmən təkər sexinin sahibi tərəfindən. Məlumat verildikdən sonra gəlib orada əlizlər götmüşlər, ilkin araşdırmalar getmişdi və bir neçə gündən sonra həmin cinayətkarlar 2 nəfər olaraq həbs edilmişdilər. Həbs edildikdən sonra məni 4-cü polis bölməsinə dəvət etdilər təkər səxin sahibi ilə birgə getdi ora və bir nə qədər danışıqdan sonra bildirdilər ki iyun ayının axırına qədər bizə vaxt ver. Bunu ilkin tədqiqat aparan tədqiqatçı dedi, bizə vaxt ver, iyun ayının axırında biz sənin təkərlərini həmin şəxsə aldırıb qaytaracaq. Təkər səxin sahibi də dedi ki,
Elnur Veir, yəni polislə tanışdı, nə bilim nə, mən nəsə bunlarla razılaşdım. Razılaşdıqdan sonra iyun ayının sonunda gələndə, iyun ayının sonunda bildirdi ki, tədqiqatçı getərək şikayət edirsən et və bu məsələ ilə bağlı mən yenə bu dələduzla da bağlı, oğurluqla da bağlı bütün instansiyalara müraciət etməyimə baxmayaraq heç bir nəticə yoxdur. Həmin oğurluq edən şəxslərdən birini növbəti cinayəti törətməyə buraxdı, sərbəst olduğu üçün getdi. Daha ağır cinayət törətdi və 10 il azadlıqdan məhrum edildi. Digər şəxs isə hələ də azadlıqdadır. Yəni mənə dəyən zərər də ödənilməmişdi. Bütün instansiyalara da müraciət edirsən, nəticəsiz qalır. Daxili İşlər Nazirliyində elə bil ki, qanunun şahlığı ölübdür. Şahlar qanunluq edir. Daxili İşlər Nazirliyində bu məsələlər şəxsən Vilayət Eyvazovun özünə də müraciət etməyimə baxmayaraq nəticəsiz qalıbdır. Baş prokurorla görüşdükdən sonra yenidən mən Binəqədi rayon polis idarəsinə dəvət etdilər. Polis idarəsinin adına da məndən rəsmi şikayət ərizəsi almaqlarına baxmayaraq nəticə yoxdur. Bildirmək istəyirəm ki, 4-cü polis bölməsinin tədqiqatçısı avtobusun təkərinə 3 ədəd avtobus təkərinə 90 manat qiymət edibdi. Mən motosiklet təkəri qoymamışam təkər sexinə. Avtobus təkər qoymuşam. Hər biri də hazırki qiymətlə 450 manatdan yüksək məbləğ edir. O vaxtki dövrlə təkərin biri 300 manat, diskisi isə 130 manat təşkil edirdi. Amma heç bir nəticə yoxdur. Tədqiqatçı 3 ədəd diski təkər komplektinə təxminən o vaxtki dövrlə qiyməti 1200 manat təşkil etdiyi halda 90 manat qiymət etmişdi və ört-basdır edilir. Bunların hamısı nəzarətə götürülsün. İmkan varsa baş prokuror şəxsən məni qəbul eləsin yenidən. Çünki öz verdiyi vəddir. Mənim problemlərimi aradan qaldırsın. Və bildirmək istəyirəm ki, Daxili İşlər Nazirliyi Qarabağ dediyim üçün məni 3 dəqiqəyə tapdı. Amma cinayətkarları tuturlar, hər hansısa bir nəyinsə qarşılığında, nəyəsə görə, kiməsə görə azad edirlər. Cinayətlər ört-basdır olunur. Neyləyək, biz də gedək xoş qədəmdən yardım istəyək. Sözün yaxşı mənasında. Yoxsa gedək ATV-dən yardım istəyək. Yoxsa gedək Xəzər TV-dən yardım istəyək. Kimdən yardım istəyək? Görün, Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi, Baş Prokurorluğu hansı kökəsi alınıb ki, jurnalistlər cinayətlərin üstünü açırlar. Bu qədər məndən.